Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Yeni İctimai Nəzarət Şurasının rəhbərliyinin qanunsuz pul aldığı anın görüntüləri və səs yazısı yayılıb. 5-ci gündə sən hazır olmalısın. 5-ci gün hazırlaş, 2 dənə də üstünə əlavə edən 17 dənə. Görüşəcəyik Ağdəbətdə. 5-ci gün Ağdəbətdə şey var, regional var. Hə, onun yanında görüşəcəyik. Rəsmi məlumat əsasən, əvvəllər törətdiyi dələduzluq və saxta sənədlər hazırlama kimi cinayət əməllərinə görə məhkum olunmuş Ramil Şükürovun müvafiq qaydada dövlət qeydiyyatından keçirilmədən qanunsuz yaratdığı Yeni İctimai Nəzarət Şurası adlı təşkilatın fəaliyyətinə cəlb etdiyi digər şəxslərlə mütəşəkkil dəstə şəklində etdiyi qanunsuz əməllər barədə daxil olmuş müraciət əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində əməliyyat axtarış tədbirləri keçirilib. Həmin görüntüləri təqdim edirik. Bakının Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində arvadını öldürməkdə təqsirləndirilən sabiq polis əməkdaşı İsmail Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbuhi Hüseynovun sədrliyi ilə keçirilən prosesdə dövlət ittihamçısı ittiham aktını elan edib. Məmmədov elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. Daha sonra o ifadə verib. Məmmədov dindirilən zaman deyib ki, qətlə yetirdiyi həyat yoldaşı ilə 2012-ci ildə tanış olub. Məhkəmənin növbəti iclası fevralın 22-sinə təyin olunub. Qeyd edək ki, hadisə 2021-ci il sentyabrın 30-unda Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində qeydə alınıb. Belə ki, Nizami rayon polis idarəsinin post patrul xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədov həyat yoldaşı xanım Məmmədovanı qətlə yetirib. İstintaqla müəyyən olunub ki, Məmmədov xidmətdə olarkən həmin vaxt 24-cü polis şöbəsinin inzibati binasında yoldaşı xanım Məmmədovanı onun tərəfindən döyülməsi ilə əlaqədar müraciət əsasında aparılan araşdırma gedişində izahata alınarkən azyaşlı övladlarının gözü qarşısında üzərində gəzdirdiyi xidməti silahla 15 dəfə atəş açaraq qəsdən öldürüb. Qeyd edək ki, İsmail Məmmədov yoldaşını öldürməsinə səbəb kimi ona kollektivin içində şərəfsiz deməsini əsas gətirib. Ümumiyyətlə, onu silahla vurmaq fikrim yox idi. Məqsədim uşaqlarla sağollaşıb, halallaşıb özümü öldürmək idi. Şöbədə onun mənə kollektivin içində şərəfsiz deməsi çox pis təsir etdi. Bu kəlmə də onu vurmağıma səbəb oldu, deyə Məmmədov bildirib. Salyan rayonlararası psixiatriya xəstəxanasının baş həkimi vəzifəsini icra etmiş 1-ci psixiatriya şöbəsinin sabiq müdiri Yaşar Kərimova hökm oxunub və o 5 il müddətinə azadlığın məhdudlaşdırılması, yəni elektron qolbaq cəzasına məhkum edilib. Bu barədə hökm Lənkəran Ağır Cinayətlər Məhkəməsində elan olunub. Kərimovun barəsində seçilmiş polisin nəzarəti altına vermə qəti imkan tədbiri hökm qanuni qüvvəsinə minənədək dəyişdirilmədən saxlanılıb. Hökmdən narazı qalan dövlət ittihamçısı apellyasiya protesti verib. Protest Şirvan Apellyasiya Məhkəməsində araşdırılacaq. İttiham aktına əsasən Səhiyyə Nazirliyinin Salyan rayonlararası psixiatriya xəstəxanasının baş həkimi vəzifəsini icra etmiş 1-ci psixiatriya şöbəsinin keçmiş müdiri Kərimov Yaşar Məlikoğlu 50-lik dərəcəsi təyin edilməsi üçün əsas olan xəstəliyini təsdiq edən sənədin verilməsi müqabilində xəstəxanada stasionar müalicə almayan şəxsdən müxtəlif vaxtlarda xəstəxananın Salyan rayonu ərazisində yerləşən inzibati binasında 800 manat pulu rüşvət kimi alıb. İstintaq dövründə onun barəsində Cinayət Məcəlləsinin 311.1 rüşvət alma və 313 vəzifə saxtakarlığı maddələri ilə ittiham irəli sürülüb. Məhkəmənin qərarı ilə Kərimovun barəsində polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. Xatırladaq ki, Kərimov prokurorluğun təqdimatı əsasında məhkəmə qərarı ilə vəzifəsindən kənarlaşdırılıb.
Milli Televiziya və Radio Şurası ləğv edilir. Əvəzində Audiovizual Şura yaradılır. Bu, Prezident İlham Əliyevin imzaladığı media haqqında qanunun tətbiqi və bundan irəli gələn bir sıra məsələlərin tənzimlənməsi barədə fərmanında öz əksini tapıb. Audiovizual Şura Milli Televiziya və Radio Şurasının hüquqi varisidir. Onun öhdəlikləri və əmlakı şuraya keçir. Şuranın səlahiyyət müddəti bitməmiş, üzvləri həmin müddət bitənə dək fəaliyyətlərini davam etdirirlər. Şuranın strukturu və işçilərinin say həddi təsdiq edilənə dək Milli Televiziya və Radio Şurasının aparat fəaliyyətini davam etdirir. Şuranın strukturunun layihəsini və işçilərinin say həddinə dair təkliflərini Maliyyə Nazirliyi ilə razılaşdırmaqla bir ay müddətində dövlət başçısına təqdim etməlidir. Nazirlər Kabinetinə iki ay müddətində Azərbaycan Respublikası Audiovizual Şurasının yaradılması ilə əlaqədar normativ hüquqi aktların uyğunlaşdırılması ilə bağlı təkliflərini dövlət başçısına təqdim etmək, şuranın inzibati bina ilə təmin edilməsi və maddi texniki təminatı məsələlərini bir ay müddətində həll etmək tapşırılıb. Qulluq stajına görə əlavələrlə pensiya təyin edilən şəxslərə gələcəkdə veriləcək artımlar yeni qaydada hesablanacaq. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov deyib. Onun sözlərinə görə hesablamalar zamanı müəyyən olunub ki, onların əmək haqqında olan təxminən 20%-lik artım həmin şəxslərin pensiyalarına cəmi 92.2%-lik təsir edib. Amma əvvəlki illərə nəzər salsaq görərik ki, pensiyalar kifayət qədər böyük həcmdə ölkə üzrə indeksasiya olunur. Məsələn, keçən il indeksasiya 11.4%, ondan əvvəlki ildə isə 16.6% həcmində olub. Sığorta prinsipi ilə pensiya alan şəxsləri pensiyalarının indeksləşdirilmə üzrə artımları həmin şəxslərin əmək haqqlarındakı artımlar üzrə təsirini daha da üstələyir. Məmişov qeyd edib ki, bunu nəzərə almaqla həmin şəxslərə dövlət qayğısının gücləndirilməsi, onların pensiyalarının hər il artırılması və həmin pensiyaçıların maddi rifahının yüksəldilməsi üçün bu addım atılıb. Onların pensiyalarının əmək haqqı ilə bağlı deyil, indeksləşdirmə ilə artırılması metoduna keçirilib. Növbəti ildən bu metodologiya əsasında həmin şəxslərin pensiyalarının artırılması üçün qanunvericiliyə dəyişiklik hazırlanır deyə o əlavə edib. Qeyd edək ki, qulluq stajına görə əlavələrlə pensiya təyin edilmiş şəxslər 99 min nəfərdir və əsasən pensiyaya çıxmış hərbçilər, hüquq mühafizə orqanlarının əməkdaşları, dövlət qulluqçuları və digərləridir. Mövcud qanunvericilik əsasən bu kateqoriyadan olan pensiyaçıların pensiyaları sığorta prinsipindən kənar formalaşdığına görə illik indeksasiyalar onların pensiyalarının ümumi məbləğinə şamil olunmur. Yeni sərəncam isə bu şəxslərə də 2022-ci ildə dövlət dəstəyinin göstərilməsinə və ümumi pensiya məbləğinin hər il artırılmasına imkan yaradacaq. Bakıda 5000 manata Kalaşnikovu satmaq istəyən şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Yasamal rayon polis idarəsinin 26-cı polis bölməsinin əməkdaşlarına Neftçalar rayon sakini, əvvəllər məhkum edilmiş Cahid Bağırovda silah olması və satmaq istəməsi barədə əməliyyat məlumatı daxil olub. Həmin şəxs odlu silahı 5000 manata satmaq istəyən zaman saxlanılıb. Onun üzərinə baxış keçirilərkən 1 ədəd Kalaşnikov markalı avtomat, 6 ədəd patron və həmin silaha məxsus daraq aşkar edilərək götürülüb. Cahid Bağırov odlu silahı bir müddət əvvəl əldə etdiyini, lakin polisə təhvil verməyərək özündə saxladığını bildirib. Araşdırma zamanı onun Yasamal rayonunda evlərdən birindən təmir tikinti aləti oğurladığı da müəyyən olunub. Yasamal rayon polis idarəsinin 26-cı polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyatlar zamanı isə narkotik vasitələrin təsiri altında taksi fəaliyyəti ilə məşğul Fərid Ayvazov və narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Xaqan Yusupov saxlanılıb. Bu şəxslərin üzərlərindən heroin və metamfetamin aşkar edilib. Əməliyyatlar zamanı saxlanılan hər 3 şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib və istintaq tədbirləri davam etdirilir. Azərbaycanda Bayraktar TB2 dronlarının və pilotsuz uçuş aparatlarının istismarından onlara texniki xidmətdən başqa bu qurğuların istehsalı üçün lazım olacaq. Yüksək texnologiyanı inkişaf etdirmək, süni intellektin tətbiqini genişləndirmək məqsədi ilə müəssisə qurmağı hədəfləyirik. Bunu jurnalistlərə açıqlamasında Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlçuk Bayraktar deyib. Bayraktar bu işdə Azərbaycanda iki dövlət qurumu ilə əməkdaşlıq etdiklərini də açıqlayıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi
ilə asan xidmətin birgə qurduğu Texnoparkda fəaliyyət göstərmək hədəfimiz var. İnşallah ən tez zamanda o da həyata keçəcək. Bununla yanaşı texnologiya ilə bağlı təşəbbüslərə mentorluq və dəstək verəcək qurumlar da yaratmağı hədəf kimi qoymuşuq. Türkiyə Texnologiya Fondu olaraq asan xidmətlə birlikdə Azərbaycanın ilk DNT mərkəzini də açacağıq. Onun yaxınlığında isə elm mərkəzini də birlikdə açmağı hədəfləyirik deyə Səlçuq Bayraqdar bildirib. Gürcüstanın azərbaycanlıların sıx yaşadıqları Marneyolu rayonunda 2005-ci il təvəllüdlü şəxs saxlanılıb. Belə ki, 17 yaşlı yeniyetmə soydaşımız Əli İsmailovu qətlə yetirib. Qətli törətmədə ittiham olunan 17 yaşlı şəxsin içkili vəziyyətdə olduğu bildirilir. İsmailovun yaxınları Pirveli telekanalına məlumat verib ki, mübahisə zəminində yeniyetmə ona arxadan ürək nahiyəsinə 5 bıçaq yarası yetirib. Mübahisənin səbəbi hələ məlum deyil. Qonşuları İsmailovu sakit təbiətli və zəhmətkeş gənc kimi xarakterizə ediblər. Yeniyetmənin qətlə yetirilənlə eyni məhəllədə yaşadığı qeyd olunur. Qeyd edək ki, İsmailovun meydi ekspertiza olunandan sonra ailəsinə təhvil verilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 9-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ara bir güclənən cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-7, gündüz 12-16 dərəcə, Bakıda gecə 4-6, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 756 mm civə sütununa enəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Cənub-qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 0-5, gündüz 13-18 dərəcə, dağlarda 3-8 dərəcə, şaxta gündüz 3-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.